Ey şəhidim, sən Babəkin haqq səsisən. Sən Çingizin geri qayıt kəlməsisən. Sən Əlifin qoruduğu bu torpaqsan. Məmmədəmin yaratdığı, Azərbaycan səmasında dalğalanan ay ulduzlu bir bayraqsan. Sən Əliyarın üzərinə möhür vuran haqq izisən. Dar günündə vətən deyib sipər olan Təbrizisən. Sən bugünün tərlanısan, camalısan, süpanısan, kərimisən. Sən düşmənin qorxususan, qənimisən. Sənin adın tarixlərin yaddaşıdır. Üzərində can verdiyin bu torpağın haqq-ədalət savaşıdır. Yeni tarix yaratdın sən. Sən türküsən, qəhrəmanlıq nəğməsisən. Sən kamilsən, sən təqvimdə zəfər kimi qeyd olunan aysan, ilsən. Sən beyrəksən, dədəm Qorqud dastanından örnək alan, yüz illərlə bu tarixə bərkidilmiş bir dirəksən. Sən şəhidsən, şəhadətin şərbətini içən kəssən.